Aşpaz işi var yoldaşlar. Mən sizə 2 dənə variantından bəhs etmək istəyirəm. Biri variantı aşpaz köməkçisi, digəri isə baş aşpaz işidir yoldaşlar. Gəlin ilk öncə baş aşpazdan bəhs eləyim, çətin olan variantından bəhs eləyim. Bu baş aşpaz işi yoldaşlar Viprotdadır. 2000 manat təklif eləyə bilər sizə. Məmərli kəndindədir, servisləri də var. Kim olmalısınız? Catering sahəsində ən azı 3-5 illik iş təcrübəniz olmalıdır yoldaşlar. Varsa belə bir təcrübəniz, bu işə müraciət etməyi düşünə bilərsiniz. Sonra aşpaz köməkçisi iş var Sheraton Bakı Touristdə. Bu isə 1-2 illik mətbəx təcrübəniz tələb edir. Xüsusilə də qonaqpərvərlik sahəsində olsa nə gözəl olar. Belə bir variantı var. Bu işlərdə müraciət etməkdə çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz və yaxud da digər aşpaz işlərlə də tanış olmaq istəyirsə və yaxud da digər fərqli sahələrdəki işlərlə də tanış olmaq istəyirsə, bir sözlə iş tapmaqda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi bu kanala daxil olduqda profildən götürə bilərsiniz.